Respublikada təhsil sahəsində uğurlar günü-gündən artmaqda davam edir. Salyan rayonunda da şagirdlər bu il uğurlu nəticələr əldə ediblər. Ətraflı reportajda. Bu il Salyan rayonunda 400-dən yuxarı şagird müxtəlif ali məktəblərə qəbul olublar. Salyan rayonu hər il təhsil sahəsində yeni-yeni uğurlar əldə edir. Bu da onu göstərir ki, həm çalışqan şagird, həm də öz sahəsinin peşəkar müəllimlərinin əməyinin bəhrəsidir. Bu il ondan yuxarı şagird xarici universitetlərə qəbul olublar. 13 şagird isə 600-dən yuxarı bal toplayıb. Qeyd edək ki, rayonun uğurları bununla da bitmir. İkinci qrup üzrə respublikada birinci olan Əlfan Bədəlov 692 bal toplayıb və rayona 9-cu sinifdən 11-ci sinifi bitirənə kimi 3 qızıl medal qazandırıb. Salyan Arif Nağıyev adına Daykənd kənd tam orta məktəbi, Sarvan kəndi, Arbatan kənd və aşağı Noxudlu kənd məktəbləri də uğurlu nəticələr əldə ediblər. Arif Nağıyev adına Daykənd kənd tam orta məktəbinin uğurları ilbəil artır. Son 5 ildə məktəbimizin uğurları get-getə çoxalıbdır. Belə ki, bu il 15 nəfəri ali təhsil müəssisələrinə sənəd veribdir. Onlardan 13 nəfəri ali təhsil ocaqlarına qəbul olubdur. 9 illik bazadan da 2 nəfər şagirdimiz kollecilərə sənəd verib və qəbul olublar. Arif Nağıyev adına Daykənd kənd tam orta məktəbinin 2 məzunu da şəhid oldu. Biz onların xatirəsini əbədiləşdirmişik. İki ali məktəbə girən 17 nəfər sənəd vermiş. Onlardan 13 nəfəri daxil olmuş. O 13 nəfərin içində bir nəfər də Türkiyə ali məktəblərinə daxil olmuş. Ümumilikdə 13 nəfər ali məktəbə daxil olmuşdur. Bizim kollektivin məktəbdə dövlətimiz çox sağ olsun hörmətli prezidentimiz İlham Əliyevin sərəncanı məktəb tikildi. Ona görə gündən-günə uğurlarımız artır. İlxan Ağayev adına Arbatan kənd tam orta məktəb üzrə 17 şagird ali məktəbə qəbul üçün sənəd vermiş, onlardan 13 nəfəri ölkənin müxtəlif ali məktəblərinə qəbul olmuşdur. Uğurlarımız ildən ilə artır, bundan sonra da Cənab Nazirimizin tapşırıq və tövsiyələrini uğurla həyata keçirəcəyik. Məktəbimizi bitirən 11-ci sinif şagird 17 nəfəri ali məktəbə sənəd verib və onlardan 11 nəfəri müxtəlif ali təhsil ocaqlarına qəbul olub. Qalan yerdə 6 nəfəri öz təhsillərini texnikum və peşə məktəblərində davam etdirməyi nəzərdə tutub. Çalışacağıq, uğurlarımız bol olsun və cənab nazirimizin bizə verdiyi tövsiyələri uğurla həyata keçirək. Ayşə Məmmədli, Səmi Şahlaroğlu, Dünya TV.